pofoniy məqaləsi. Dil cibrin ən çətin və mübahisəli bölməsidir. Bilən də, bilməyəndə burnu girməyin yerə başını döndürür. Bu elimdən danışanda ən azı dil və tarix, coğrafiya təhsili olmalıdır. Yaxud ücsək yaddar söylədin, yaddan çıxmamaq şərti ilə. Bu elmdə məşhur atalar sözü var. Həsən də qalyan çəkir, Hüseyn də qalyan çəkir, Təmbəcib bol olanda Siçan da qalyan çəkir. Topon termini Yunan mənşəli söz olub yer adı coğrafi ad deməstir. Topos yer, onoma ad mənasındadır. Onomastika, yəni adlar haqqında elmin ən geniş şöbəsidir. Coğrafi adların mənşəyi və mənbəyi mübahisəli olduğu üçün tam aydınlaşmayıb. Çünki iki yolla bizə gəlib çatır. Şifahi və ya yazılı yolla, kollektiv variantlı yollarla. Fransa'da eyni adlı yerlər həddən artıqdır. Senje Ermen adlı 125, Senzak adlı 168, Sen Martan adlı 227 yer adı hal-hazırda var. 20-ci əsrin əvvəllərində Rusiya-Yaponiyanın müharibəsi zamanı Rusların hərbi xəritələrində Putun Da adlı çoxlu yer adı göstərilib ki, Yapon dilində başa düşmürəm mənasını verir. Və həmin yerlərin öz coğrafi adları olub. Səriştəsiz zabitlər isə Yaponların dediklərini başa düşmədən bu sözü yer adı bilib xəritədə qeyd ediblər. Sibir regionunda Pılbapun adlı çoxlu yer adları var. Yenə də çariştasız rus zabitlər Yakut dilində səni başa düşmürəm sözünü yer adı kimi anlayıb coğrafi ad kimi tərtib edirlər. Amerikada Yukotan yarımadası da eyni mənanı verir. Afrikada Manaf coğrafi adı bilmirəm deməkdir. Avstraliyada kanguru sözü də eyni mənanı ifadə edir. Bütün bunlar sübut edir ki, yer adlarının yaranması həm tarixlə, həm də təsadüfə bağlıdır ki, Amerikada Amerika istənilən səyahət edən Kristof Kolumbun Amerika onun adına yox, bu qitə və materik materik Amerigo Vespuccini təsadüfən gəldən adamın adına daşıyır.